Hadisə yanvarın 17-si məktəbdən kənar ərazidə dərs olmayan zaman saat 15:00-dan sonra baş verib. Publika az xəbər verir ki, bu fikirləri jurnalistlərə açıqlamasında 156 nömrəli tam orta məktəbin direktoru Gülər İsmailova bildirib. Direktorun sözlərinə görə videoda olan şəxslərdən biri məktəbin 11-ci sinif şagirdidir. Stat. Video çəkən və hadisə qurbanı bizim məktəbin şagirdləri deyirlər. Bizim şagirddə psixoloji problem hiss etməmişik. Oxuduğu müddətdə başqa uşaqlara qarşı hər hansı negatif hərəkət etməyib. Şagirdin özü və valideyni məktəbə dəvət olunub, rəhbərlik və psixoloq tərəfindən söhbət aparılıb. Şagirdin dediyinə görə zarafat etmək məqsədi ilə edib və çox peşmandır. Qeyd edək ki, qeyri-etik hərəkətləri əks etdirən görüntülər sosial şəbəkələrdə yayılıb. Görüntülərdə yeniyetmə qızın başına yumurta çırpılır, saçı kəsilir və digər bullying hərəkətləri edilir. Bunu edənlər Şüvalanda yerləşən 156 saylı məktəbin şagirdləridir. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.